Nəsimi rayonunda narkotik vasitələrin satışını təşkil edən daha bir şəxs saxlanılıb. Rayon polis idarəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat zamanı narkotik vasitələrin satışı ilə məşğul olan əvvəllər dəfələrlə məhkum olunmuş Elnur Ələkbərov saxlanılaraq istintaqa təqdim edilib. Onun üzərində baxış zamanı əlindəki çantadan ümumilikdə 3 kilogram yüksək təsir edici narkotik vasitələr hesab edilən heroin və tiryək aşkar edilib. Araşdırma nəticəsində müəyyən edilib ki, Elnur Ələkbərov şəxsiyyəti istintaqla araşdırılan Behzad adlı İran vətəndaşı ilə sosial şəbəkələr vasitəsilə əlaqə yaradaraq, onun ölkə ərazisinə müxtəlif qanunsuz yollarla göndərdiyi narkotikləri satmaq niyyəti ilə qəbul edib. Mən sosial şəbəkələr vasitəsilə İran vətəndaşı olan İbrahimi Behzadla tanış oldum. O mənə narkotik vasitə onda olduğunu təklif elədi və ondan almaq qərarına gəldim. Hardasa 3 kilodan artıq heroin, 1 kilo tiryək, mən Nəsimi rayon ərazisində konum elədi. Gəldim, onları götürüb qaydaşım, Nəsimi rayon polis idarəsinin əməkdaşları məni saxladılar. Faktla bağlı Nəsimi rayon polis idarəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, Elnur Ələkbərov barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Nəsimi rayon ərazisində narkotiklərin qanunsuz dövriyyəsinin qarşısının alınması məqsədi ilə polis əməkdaşları tərəfindən mübarizə tədbirləri qətiyyətlə davam etdirilir.